Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Belə bir deyim var: xəstəliyin qarşısını almaq müalicədən daha yaxşıdır. Bu, bütün xəstəliklər üçün keçərlidir. Xüsusilə, xroniki xəstəliklərin aradan qaldırılması daha vacibdir. Bugün sizə infarktdan bir ay əvvəl orqanizmin verdiyi işarətlərdən bəhs edəcəm. Siz Sağlam Qadın kanalını izləyirsiniz. Bu kanalda qadınlar üçün hər həftə 3 faydalı video yayımlanır. Bu videolardan xəbərdar olmaq üçün kanala abunə olub, bütün bildirişləri aktiv etməyi unutmayın. Dəstək üçün videomuzu bəyənməyinizi xahiş edirəm. Həmin işarətlər bunlardır: yorğunluq. Qeyri-adi və izah edilməyən yorğunluq yaxınlaşan infarktın xəbərçisidir. Kişilərə nisbətən bu işarət qadınlarda daha çox özünü biruzə verir. Xüsusilə axşam saatlarında səbəbsiz yorğunluqlar baş qaldırır. Bəzən elə vaxt olur ki, yatağı düzəltmək yaxud duş almaq kimi gündəlik adi işləri belə yerinə yetirəcək hal qalmır. Qarın ağrısı. Qarında şişkinlik, mədədə ağrı, ürək bulanma, səbəbsiz sancılar da infarkt qabağı həyəcan siqnallarıdır. Bu işarətə qadın və kişilərdə eyni nisbətdə rast gəlinir. İnfarkt qabağı, qarın ağrıları müəyyən templə davam edir. Bir neçə dəqiqə bərkiyir, sonra yavaşlayır, yoxa çıxır, bir neçə saatdan sonra yenidən mərhələli şəkildə start götürür. Yuxusuzluq. Bu da qadınlarda daha çox görünür. Paralelində unutqanlıq, narahatlıq gətirir. Gecə neçədə yuxuya gedir getsin, dan sökülməmiş oyanmaq infarkt qabağı işarətdir. Nəfəs darlığı. Sanki hava çatmır və insan nəfəs ala bilmir. İnfarktdan 6 ay qabaq bu işarəti görmək mümkündür. Həm də qadın və kişilərdə eyni dərəcədə müşahidə edilir. Adətən təng nəfəslik və havam çatmır dedirdəcək qədər narahat bir vəziyyət tibbi problemin varlığını bildirir. Saç tökülməsi. Bu, infarktın gözlə görünən işarətidir. Daha çox 50 yaşdan yuxarı kişilərdə görülsə də, qadınlar da bu riskdən sığortalanmayıb. Keçəlləşmə kortizol hormonunun artması ilə də əlaqədardır. Ürək döyüntülərinin ritminin pozulması. Xüsusilə qadınlarda nigaranlıq və kədərlə paralel olaraq nəzərə çarpır. Anidən meydana çıxır və bəzən səbəbini insan özü də tapa bilmir. Ürək döyüntülərinin artışı çox vaxt fiziki gərginliyi ilə əlaqələndirilir. Amma infarkt qabağı işarətdirsə, ən rahat vəziyyətdə belə baş qaldıra bilir. Mütləq həkimə müraciət etmək lazımdır. Həddən artıq tərləmə. Səbəbsiz tərləmələr də infarktdan danışır. Gecə və ya gündüz, zamanın önəmi yoxdur. Durduğum yerdə çim suya batdım deyən kimsə varsa, mütləq kardioloqun qəbuluna yazılmalıdır. Həddən artıq tərləmələrin öz xarakteri var. Əgər infarkt qabağı işarətdirsə, o zaman tərləmə qəfil gələcək. Hətta siz heç tərlədiyinizin fərqinə varmayacaqsınız. Bir də onda ayılacaqsınız ki, təriniz soyuyur və siz üşüyürsünüz. Göş qəfəsində ağrılar. Kişilərdə və qadınlarda bu ağrılar fərqli olur. Qadınlarda bu ağrılar yalnız 30% infarktın işarəsi ola bilər. Əgər döş qəfəsindəki ağrı qollara, xüsusilə sol qola, çənəyə, boyuna, çiyinə, qarına doğru yayılırsa, ağrı kəsicilərlə belə kəsmirsə, onun infarkt qabağı işarət olduğuna şübhə qalmır. Bəs risk faktorları hansılardır? Artıq çəki, hərəkətsizlik, siqaret. Bundan əlavə çox nadir rast gəlinən infarkt qabağı işarətləri də var. Məsələn, qulaqdakı xətt, göz qapağının küncündəki sarı ləkələr, geridikdən sonra baldır əzələlərində əmələ gələn xəfif ağrılar.